Bəlkə deyirəm, mən də kainata kürəkən münasibətlər haqqında bir iş açım. Hələ əlçək də problemim var da. Tutdu dərişi, şapa butulkasını aldı əlində. Ellərinə sağlık. Hələ mən səni bir iki dənə video göstərəcəm. Ağaz klasik elə. Dərişlə kişi kimi sözünü deyəndə axı. Bəlkə bizi belə düşmüşük. Tak be, Səfərin ailəsi serialı. Avradılar, bax. Naxaduba ideyanı avradılar. Səfərin ailəsi başladı. Ailə və mənverilişinə baxırsınız. Kim ağlına nə gəlir veriliş açırlar da. Ailə və mən. Adətən biz gəlin-qaynana münasibətlərindən danışırıq. Nə var? Görürsən? Görürsən? Öz qaynanasına evdə söz deyə bilmir. Məcəl üçün. İndi bir dənə veriliş açıb ki, ona görə. Ki, bu qaynanasına söz çatdırsın da, efir vasitəsilə. Amma yaxşı fikirdir, ha. Bəlkə deyirəm, mən də kainata kürəkən münasibətlər haqqında veriliş açım. Sözünün nə varsa ürəyim danısın, deyim. Çox qəşəng, çox qəşəng. Bugünkü verilişimizdə isə sizə kainata və kürəkən münasibətləri haqqında danışacaq. Sən, avradılar, bax. Naxadu. Naxadu, bax, ideyanı avradılar. Və belədir də, belədir də. Eşdirlər, anata biz, eşdirlər ola. Salam, necəsiz? Eşdirsiniz də məni, hə? Eşdirlər bizi. Eşidirlər. Eşidirlər, onun görə uğradılar da, at onun fikrində. Bəs mən niyə görə bu güldəyəm? Onun görə ki, mənim hamıyım, mənim ideyəm uğrayır. Ümumiyyətlə, bizim nəslimiz dünyada ən böyük ixtiralar olub. O ixtiraları hamısını bizim nəslimiz eləyir. Doğrudan ata, sizin. Bəs nə? Məsələn, bu kosmosa uçmaq məsələsi. Onu mənim atam fikirləşib də. Doğrudan ata. Bəs nə? Həbii ki, bir dəfə bunu polis tutmuşdu. O da Hamamətdə yox. Yəni, o Hamamətdə sadəcə oturmuşdu məhlədə. Sadə siqaret çəkirdi belə. Polis onu yaxınlaşdı, dedi ki, sən laf uçursan ki. Ha, bu mahiyyətdə atanın ağlından isə fikir gəldi, qəşəng. Dedi, ha, uçuram. Uçur da. Bu divarə uçursan. O deyib ki, baxıb öz vəziyyətinə, görüb ki, ha, deyib, aya uçuram. İndi soruşub, deyinlə. Yox, raketlə. Sabahsı günü bunu Qaqarin eşidə. Sabahsı günü Qaqarin uçur üzəyə. Doğrudan, aya. Bəs mən ata eşitmişəm ki, birinci Amerikanlılar uçub aya. Köpək ol. Adam atası ilə spor eləməz. Ata deyir, belədir, deməli, belədir. Sən bilmirsən axı. O Amerikanlardır da. Qaqarin uçdu göyə. Gitti ayın yanına fırlandı. Baxdı, gördü, orada heç nə yoxdur. Biz kimdə deyə oraya, heç nə yoxdur ki, bizim məhzəmiz kimi. Nəyə lazım? Baxdı orada, gördü, heç nə yoxdur. Fırlandı, qayıtdı. Amerikanlar da özlərində Amerikası var sonra. Mənə uçurlar aya, məndən belə. Sonra mənim yadıma sağ, eşdi sən, yadıma sağ mənim sonra, mən sənə danışım ki, daha bizim ailədə necə ixtiralar olub, necə uğrayıblar, hamısı bizdiydi, bax, məsələn deyirəm, eşidmişsən, nükülo, deyən nükülo idi, nükülo, nükülo, yox, yox, Newton, Tom. Tom, Newton. O nə fikirləşibsə, o yalandan da bizim məhlədə uşaqlar hamısı gedib onu danışıblar. Bu da gedib sonra başlayıb yazmağa da. Ayysan. Məhlə dedin, yaxşı yadıma düşdü. Mən məhlədə oturmuşdum, iki dənə uşaqlar gəldilər orada belə söhbət elədik biraz. Sonra mən... Sənlə söhbət eləyirlər məhlədə? Mənim məhlədə ücək hörmətim var. Nə eləmirlər? Çağırırlar, eləyirlər. Mənə atıya aid iki nəqəşin söz dedi, mənə də belə vəh gəldi, mən də götdüm atıya aid bir şeir yazdım. Balalan əmədən öyrənmişəm mən şeir yazdım. Məhlədəkilər sənə söz dedilər ata haqqında. Deyim o şeiri mən. Deyinə görüm, nə gəlib sən? Ata! Ay ata! Burasını hələ fikirləşmişəm, o uşaqlar dediyi sözlərə qafiyyə axtarım, hələ tapamıyorum. Ola tapım, yazıcam bu şeyi. Sən belə elə də, o uşaqlar dediyi sözü istifadə eləmir bu şehirdə, yaxşı?
Mən də. Bax, amma dərinə gülsün istifadə edə bilərsən. Hə, dərinə gülsün istifadə edə bilərsən olsun. Xoşu gəlir sözlərdən. Hə, mən gəyim onda uşaqlardan görüb bir iki dərinə söz öyrəyim. Görüm nə var, nə yox. Ay, sağ ol. Şeyi tam olsun da. Sonra mahnı yazacağım, verəcəm, oxusunlar. Qoy tanısınlar da nəğməkar şair. Qulaqa, sən belə elə. Sən şeir yazma. Lazım da öyrə, alınmır səndə. Belə olur da, sənətkarları sındırırlar, qırıl olanı deyirlər, Evrovizyona da çıxırlar, parad marad, nəysə. Getdim də. Lazım dön, ora çıxma, ay oğlum, şey deyil. Bir şeir oxuyur. Qoş, bitər, mənim özümə danışarsan, amma heç kimi yox. Səməlli veriş də yoxdur. Verişə bax. Qaynata haqqında. Yox bir, Səfərin ailəsi serialı. O qədər gizli şeylər var ki, bütün yatın. Yaxşı, gedim. Dərinə günlə biraz söhbət edeyim, mırtdaşıma. Ata, ay ata. Dərinə gün, ay dərinə gün. Dərinə gün. Deyirəm, bu fakirin çaynikindən sənə kimi də çay süzüm. Dəhşətdir də bu fakirin də, bu çayniki də. İnanırsan, əlb qalmır ki orada. Tərtəmiz. Eşitmirsən hə? Deyirəm ki, əlb qalmır bu fakirin bu çayniklarından. Dərinə gül. Nə olub sən, dilxorsan? İstən sənə kimi də ata şeiri deyib. Ay, mən bir dənə qəşə ata şeiri bilirəm. Hələ, yaxşı görüm hələ. Bal oğlan elə dəqiqədə ata, ata, ata deyə də attı mənə. Bir gec öz atovu ata şeiri yazdı, başa üstünə. Mənə yazmaq istəyən qanacağın olsun, bir qaynata şeiri yazdı. Oldu, oldu, lap pis çıxacaq onda. Dəqiqə gör. Hələ el çək də, problemim var da. Problemim var? Bir xət çək, gör mən sənin üçün problemi necə əliyəm. Mən olan yerdə problemlər qaçıdır. Başa düşsən, mən indiyə kimi 12.755 dənə problem həll eləmişəm. Yaxşı da, adam nə qədər problemi olar? 40 yaşım var, 365-ə vuranda hər ili, ilinə görə. Hələ bu qədər çıxır da, hər gün problem də mənim həyatım. Olay qaz, boş-boş danışma. Gör, nə deyirəm, bu Rozuşkanın qardaşı gəlir bizə. Qardaşı gəlir? Hə, bu biraz belə... Orada, burada yatıb çıxandı, biraz belə vahiməli adamdır da, bu da. Yox, çox yox, yələ, qorxub eləmə. Sən sayıcın var ki, görmüsən mən kimdən sonra. Yox, həyət. Ömrümdə bir adamdan qorxmaq. Proz deyirəm, o gələndə, sən də gələrdin. Hə də belə yanımda olardın, tanış eləyərdim də sən oynayanda. Yox, yox, sənin yanında olmaq. Yox, tanış eləyərdim də. Basa çürəm, basa çürəm, heç çürəm, mənim klientim var, mən getməliyəm. Niyə üstə yatım o? Hələ, heç deyək. Hələ, bir yetiyim, xoruz dövüşdürən olmuş. Aha. Məhələdə xoruz dövüşdürəndə, mərk çəkiblərmişdən. Bir nəfər oradan, deyəsən bunun xoruzuna, gəlib Rusya xoruz deyəsən. O da pis çıxır da ama da. Hala bunun da... Rus dilində xoruz pis çıxır da. Hala bunun da qeyrəti götürməyir. Nə bir onu ilib xosun bay. Özcə dürüb çıxıb gəlib burada. Şimdi deyirəm sən də mənə kömək ilə, ya tanış ol bunu ilə da, hə? Yanımda ol da belə, hə? Kürəkən dövsə, hə? Keyf elə. Çox sağ ol. Keyf elə. Keyf elə, dərinə gör. Puç! Nə oldu be? Yumurtası da düşmüş, toğla kimi. Nə gedirsən başımı sınayan bir yana? Şəkər, heç səninlə dirəşə salım yoxdur indi. Xeyr ola, nə olub yenə? Söz adam oxşu, söz vaxtı görə-görə də qutardı. Şəkər, bilirsən, bugün qardaşım gəlir. Əri, təbrik illəmə, əri olsa, gözün aydın olsun. Aydınlıqda olam. Birini rədd edəyim, mən biri də gəlmiş. Sağ ol, sağ ol. Qadanım qadar. Amma bilirsən,
Dəhşət qorxuram. Nəş qorxursan, e? Nədən qorxursan? Səni qorxan sifət var. Bilirsən, ay şəkər. Heç bilmirəm, necə deyim. Bəlkə sən kömək eləyərsən, ay qız. Bəs neçə qardaşın var, sən nə qədər sözsüz, elə qardaşım parmadı bu qardaş. Ay qız, nə bilim, 7-di, 8-di, 9-di, iş sayın bilirəm ki. Pıç qardaşın, bunu çox olar. Şəkər. Doğub töküb də. Ay şəkər, bilirsən. Doğub töküb də. Ay qız. O vaxt biz təzə tanış olanda dəriş mənim arxamca gedib gəlirdi axı. Həm küçəmizə gedirdi, həm insuta gedirdi, hə. Bir dəfə yenə mənim arxamca gəldi insuta. Ay Allah, qardaşım gördü dərişi. Təsəvvür elə ki, dəriş əlində gül, elə istədi mənə yaxınlaşa. Qaqaş kəsdi onun qabağını ki, bura bax, hala, sən kimsən, hala mənim bacıma yaxınlaşırsan. Dəriş də biraz özünü itirdi elədi, amma o dərəcədə yox da. Tez dedi ki, bəs gül satanam da, gül satıram. Mə. Köylə variyyatlarına istifadə edir. Mən kişi tapam da mənim. Az, həy, sonra bir dəfə də yenə məhləmizdə gördü onu. Gəldi, yenə yaxınlaşdı dərişə, hə. Dedi, hala, bura bax, görüm, hala, burada nə gəzirsən sən yenə? Yaxşı. Dərişi də bilirsən də, dərişi də kişi kimi sözünü deyəndə axı. Hə, mənim atam, hə. Qaqaş ondan soruşanda, dərişi də qayıtdı ki, gül satıram. Qaqaş ona nə desə yaxşıdır. Nə dedi? Biraz mırtdaşdı, biraz mırtdaşdı da dərişlə, hə. Ki, tanıdım hala səni, gül satan qız, neçə satırsan gülü? Qaqaş da soruşanda, dəriş qayıtdı ki, 25 manat. Hə. Bu da ağırıb da, 25 manatı gül olar, qvazdik, hə. Hədə 25 manatı ağırıb da. Öş bu, baxı deyib də. Yaxşıya sorun ol, danışda ürəyim patlar. Axırıncı dəfə də gəldi, bir şey elədi. Bu dəfə evdə tutdu. Ağaz klasik ilə. Ay qız, yox, bu səfə şampan butulkası ilə. Təsəvvür elə ki, dəriş nə qədər andaman elədi ki, mən daha gül satmıram. Şampan zavodda işə düzəlmişəm. Ağaz. Qaqaş inanmadı ki, inanmadı. Ağaz, neyinə atam, ağaz? Ağaz, heç nə. Tutdu dərişi, şampan butulkasını aldı əlindən. Hə? Sonra da getdi türməyə. Alo, polis! Ay, polis, gəl görüm, edəm, tez ilə. Burada şampan butulkası ilə qan tökünlə. Ay, polis! Az nə inirsən, dəyən görüm, nə polis? Ay, Allah! Sən şəkər, elə bu hadisədən sonra da qaqaş getdi türməyə. Hə, nə türməyə? Hə? Polis misən? Az bir dəyən. Ay, polis! Ay, polis! Az dəyən, ona görə getmədi. Həmin gün, hansı ki, qaqaş dərişi qovdu ya, qaqaş axı xoruz döyüşlərini xoşlayır. Qaqaş getdi xoruz döyüşünə, elə oldu ki, bu şampan butulkasında parası oldu özüylə. Hə, indi nə tər olubsa, bu şampan butulkası orada lazım olub ona. Ondan sonra qaqaş yenə düşdü türməyə, dərişlə də biz evləndik də. Hə, indi ona görə qorxuram ki, bugün bizə də qonaq gəlir. Sən də qorxan sifət var, deyirəm axı. Az nədən qorxsan, ha? Gəlmişsən, mamam, ne bulasın, dalmışsən əlbə. Nədən qorxsan, hə? Bu arada dillərin qaç pulsu sənə atma, işıq pulsu sənə atma. Belə kəbin kağızı, belə Mercedes-in kupinəm neydi? Az nədən qorxsan, ağaz, hə? Nədən qorxsan? Sənə qorxan sifət var, hə? Az, bunlara görə qorxmuram, ey. Qardaşın qorxsan, ələ gəlməzdin atama. Ona görə qorxmuram, ey. Prosta qardaşımın arvatdan qorxan kişilərdən zəhləsi gedir, başa düşürsən. Həli? Hə? Hə, mən indi nəyəcəm? Hə, nə olar? Laf, yaxşı. Yəni, məyək səfərlə söhbətini qaldı yandı. Gəlim görüm, iş vardı mənə. İndi gələcəm, yaxşı? Ay qız, telefonun qaldı, gələ. Ne, bəl, yaxşı dinləndim. Sən indi yoxdur, kontrol vurmuşam özümə. Bir an kontrol vurmuşam özümə. Çalmalıymış. Ağlamı deyim, dərişlə danışım. Ay, dəriş, haradasan? Buyur, əzizim, sənə çay gətirmişəm. Hooo, Rozuçka, türklər demişlər, əllərinə sağlıq. Mamış, niyə belə əziyyət çəkirdin axı? Mən əzim gətirəcəydim də. Eşi, bəsdir də, dərişdə. Az əzil büzül də, mamışka, papışka nədir? Biz kişi kim oldu? Rozuçka, mən axı belə gentlemanəm də, başa üstün. Mən kobud deyiləm axı. Amma istəsən, laf elə kişi kimi də danışa bilərəm, haa. Mənim əlimdə bu heç nədir. Yaxşı, gəl təzdən başlayaq. Dəyən başlayaq, başlayaq. Çay gətirmişəm. Bırak az! Köpəy oğlunu qızı, buz kimidir ki bu çay? Bırak çaydır, bu çay apar tök dədəmin təpəsindən başa üstəyəl.
Buralar! Dəriş, sən bu sözləri mənə qardaşımın yanında deyəcəksən, hə? Deyəsən, sən özün qaşınırsan, ha? Yox, ey. Bilmirəm də, mən bilirəm, nəsə bir quş bıraxacam. Deyidim mən. Allah eləyidi bunu elə. Tezliklə çıxıb gedirdim, mən yaxarım. Dəriş, canım, yaxşı fikir eləm. Usta, başqa variantımız yoxdur axı. Hər şey yaxşı olacaq. Hı. Yaxşı, gəl tezdən məşq eləyək. Eləyək də, acı bizi gülə düşmüşdür. Gəl, gəl, çay getir. Buyur əzizim, çay getirmişəm. Rolçıqım, yoxu köpəm. Cəm zibilə düşmüşük, amma mən nə düşmüşük? Səfər, planım var. Fışıqlandı ya. Şəkər, sən həmişə belə deyəndə axırı çox pis qutarır. Ya pul istəyirsən, ya mən nə bilim deyirsən ki, harasa biz getməliyik, hansı qoğumun var, onu gəyib görməliyik. İstəmirəm də, istəmirəm, qurban, lazım görməli sənə planını. Get, get, düşünün də başqa. Görə pul istəmirəm, ey səndən, ey. Sənə bir xəbər verəcəkdim. Baxa, xəbər deyim ha sənə. Özün cibində olan qalan pulları da çıxarıb özün mənə verəcəkdim. Könüllü ya. Xəbərin gücünə bax da. Mən ömrümdə belə hərəkət eləməmişəm yani. Amma sən belə sözü deyirsən, sən onda bəlkə... Nəsə var ha? Deyinlə görüm, nə deyil? Nə deyil, nə olur? Hı-hı. Rozanın qardaşı bizə qalmağa qonaq gəlir. Bilirəm də, pa! Bəlkə buna görə mən çıxardım, sən pul da verim. Plus, yənin biri də artır, da plus. Plus? Üstə gəl. Əslində, minus 2 ola bilərdi. Bat. Necə? Basın salda, mən də bu plus minusdan mən basıb çıxmırım. Mən yazıqdan heç bir basıb çıxmırım. Bir deyəm. Hə? Qaldırışı gəlməmişdən qabaq, onun sorağı gəlib çıxın mənə. Yaxşı ola. Hə? Eşitmişəm ki, qardaşı yaman zloydu. Sulaydı. Hə, özü zəhrəsi gedir o kişilərdən ki, o kişi ki arvad sözünü oturdursun. Elə bir o momentdə başqa daş gedər. Dərişdən söhbət gedir, dərişdən söhbət gedir. Aaa, ya demin dərişi onda... Ya bir dəqiq, sənin burada nə xeyri var, başa düşmədim. Dərişi mən başa düşdüm, mən oynam ona, amma sən? Ədə. Deyirəm, turnanı gözündən vuracaq da, ikisini də bir momentdə yola salacaq. Həm qardaşını, həm də zəhrəm gedmiş roz çıxanı. Sən dəhşətsin, ey. Gördün ki? Mən bilirdim səndən, ha vaxtsa xeyir gələcək. Ha vaxtsa mən bilirdim xeyir gələcək. Çıxar pul ver də mənə. Olanda. Yaxşı, olanda mütləq verəcəm. Deyəm, mən gedim, o məsələ də elə belə bıraqma olmaz, ey. Geysin, mən başlayayım, mən söhbətə. Bilmirəm, nə indi mən bu problemlə neyinim də? Bilmirəm, neyinim də? Dərdə gör. Yaman qoxursan, ha, bu Roza qardaşınla. Baş baş danışma, lə. Ağla gələn danışma. Məsin, niyə də görmüşsən, mən bir adamdan qorxum. Yoo, sən qorxmursan ki. Sən heç vaxt heç bundan qorxmursan. Keçən il, yadında dör, Vasifə borcun var idi. Keçən il gəlmişdi bizim evimizə. Üç gün stolun altında gizləndin. Qələm axtar, qələmin burada ardısı itib. Üç gün qələm axtarmışam. Yadındadır, heç qorxmamışam ki. Mən qələm axtarmamışam, mən baş işlətmişəm. Üç gün stolun altında gizləndi. Bir ayda evdən çıxmadım. Gördüm, Vasif də kezdi. Borcunu qaytarmadım ki, hə? Elə. Qorxurdu. Deyəsən, yadından çıxıb, ağır Ozan qardaşı gəlib. Gülürsən. Ay, bu da bir problemdir, hə, problem. Hə, dərdə gir, ay, dərdə. Özüm əlim, o problem deyil ki. Problem bir sən nədir? Sən deyirsən problem. Problem o adamda olar ki, təsəvvür elə, həm skleroz tutu, həm də ki, panos eyni vaxtda. Təsəvvür elə, qaçırsan, amma yadında deyil ki, hara qaçırsan, skleroz və panos. Təxsir məndədir, sən adam bilib, sən niyə söz deyirəm? Zəng gəldi, nərdə gir, gəli. Haradasan?
Dəniz. Orada nə insan var? Görmürsən, qələmi axtarıram. Qələm çıxırıram. Yenə də qələm axtarırsan, hə? Hayda. Nədən? Bel sən nə boydan adıyım? Əlində 5 barmaq. Oh, şey. Şıram. Neçədən qədilər? 1, 2, 3, 7. Denə 2 ilxısı köpəkdir, 2 vaxt. Həri, həri, həri. Səni gərgəkin dindir, çırpacaqlar. Bil sən nədir, arxondadır. Ay Allah. Sən birdə nə gətsən, hə? Bir keçərdən elə də. Neyirsiniz burada, cizdən paç oynuyorsunuz? Hələ yox, qələm axtarırıq burada. Mən də oynayayım da sizlə cizdən paç. Ələ, dur, get, nə istəyirsən burdan, hə? Həmcə belə edirsiniz, özünüzü oynayırsınız, vəzə vermirsiniz, hədə baxarsınız. İyi, ələ. Qalq, ələ. Ələ, yox, ələ. Görün kim gəlib bizə. Görün necə də dəvrilədi dəvran. Prokurorlar yazdı mənə fərman. Axır yerim oldu mənim zindan. Hala yaxmama can vodkakaya, dola varavskaya. Dəriş, nə inirsən orada? Ezzat, qələb axtarır. Ha, dərnəcəm, deyirəm çay olsaydı içərdik. Hə, çay? Çay gətirək, deyirəm. Rozuçka. Dəriş biraz kişi kimi danış. Arvad. Hə, Arvad. Get çay getir. Baş üstə canım. Qoymuşam, qaynasın süzərəm indi. Görürəm, bazım etibarlı əllərdə. Ama hər əllər bilirsən nə əllər, etibarlı əllər, həni. Əlini savaşma. Otu yerinə. Dər nə gör? Bu sənin telefonundur burada. Hə, də qoy qalsın burada. Hə, hə, hə. Burada qalsın. Bir dəfə fikir ver, zəng gəlir. Dər nə gör? Dər nə gör? Tatiana kimdir sənə zəng eləyir? Tatiana kimdir? Dərinə gül, sən nə soruşuram? Kimdir bu? Sənə zəng gəlir. Tatiana kimdir? Rozuçka. Nə Rozuçka? Ayar var. Nə Rozuçka? Zəhrim var, ayar var. Bu nə deməkdir? Sən də babşı otur aşağı səsvi kəsə. Buna bax bir. Dur, dur gəl, mən sənə göstərirəm. Dur, dur ayağa tez elə. Düş qabağıma. Görüm sənə bu Tatiana kimdir zəng gəlir. Tez elə. Tatiana'ya bax. Sən də deyən görüm, keş görüm. Tatiana. Hara tez, geri geri. Tatiana zəng gəlir buna. Ay, kızdı bu Tatiana. İnanırsan, qardaşım. Bax belə. Hər gün bax belədir, inanırsan. Deməli, əllər o əllər deyil. Yox, əşi, nə əlləri? Onlar da nə əli ola bilər, dərinə gülün nə əlləri? Hələ mən səni bir iki dənə video görsədəcəm. Hə, dərinə gül orada yer yığışdırır. Şıqafın üstünü, hə? Halaldır sənə. Səndən xoşum gəldi. Çox sağ olun, çox sağ olun. Mən ümumiyyətlə, hələ bir ki, sizin qurulduğunuzdanım. Mən... Sizə bir dənə söz deyim də, elə deyim. Deməli, mən zakon prenimat eləmirəm ki, hə? Zakon zat nədir? Mən hələ aferizm işlərinə baxıram, hə? Mənim dənə ayaqqabı tükanım var idi. Mən də orada, hələ, neyin edirəm, köhnə ayaqqabıları götürüb belə təmizləyirdim, belə qətəncələr. Tüm gecəni işləyirdim, təmizləyirdim. Sonra onları təzə kimi satırdım, hə? Bax, səndən yenə xoşum gəldi. Sağ olun. Bundə... Əhqablarımı hər adama etibar eləmirəm. Ama deyil. Bu gündən mənim əhqablarımı sən təmizləyəsən. Yox, onun üçün daşımadım ki. Mən daşdım ki, yəni...
Başa düşdüm də. Nə var ki orada təmizləmək? Mən gedirəm yatmağa. Ha, gedir, yaxşı olsun. Yatan vaxtı mənim başım səs götürmür. Yox, götürmür. Ayaqqabıları da təmizləyəndə şotkun səsi gəlməz. Yox, gəlməyəcək ki. Mən rahat yatım, istirahət edim, əsəbləşirəm. Yox, yox, əsəbləşməyin. Siz indi sizə əsəbləşmək olmaz. O boydana. Orda bir yatıb gedirəm. Necə zaten? Hə? Eşidirdim bayaq söhbətləri. Deyirəm o ayaqqabı təmizləməyə də sizin nəsil icad eləyib, hə? Onu icad eləyənin başıma düşüb. Ata batasına lənət. Ah, kim çıxardı falan o ayaqqabı təmizləməyə? Mən atanı başa düşdüm, o bata kimdir? Can Polad, orada ayaqqabı var. Səndən spet zadaniya var. Hələ bir ki, sən xilas eləməlisən bizə hamımızı. O da ged o ayaqqabıları təmizlə, yaxşı, xilas elə. Mən neydi ola? Davay, davay, davay. Yaxşı ki, Can Polad var. Şələ görəm, xoruldursan dedim, başın narahatdır da, istəyəm başının altında padişka qoyum. Yaxşı, bir də... Yuxum al, yarın mən gözləyərəm. Yaxşı, mən yedim də. Ara geçsən, otu görürüm, səndən ciddi söhbətim var. Ciddi söhbət? Deyirəm, çox ciddidirsə, dedim, bir vidalaşım, sağollaşım bəlkə. Lazım deyil, otur dedi. Oturmuşam da. Sən madə görürüm, sizin... Roza ilə toyunuz olur? Əlbəttə olur, mən yox, olmayım, yox. Yox, biz onu eləyəcəydik. Sonra bir də sən indi gedəsi oldun o tərəflərə. Mənim qardaşım orada deyə, mən toyumda qol süzüb oynaya bilmərəm. Ona görə qaldı belə də, elə belə. Sağ ol, bacı. Sağ olsun, də oradan da. İndi toy eləyirsən, nə dər, nə cür? İndi? Yox, eləyirəm əlbəttə, eləyirəm. Əsən toydan səni gözləyirdik də, hə? Nə var eləyirsən toydan? Nə var? Gələn il, yox, gələn ay. Gələn həftə. Həbə sabah. Sabah? Hələ, yox, elə bugün. Yaxşı, mən o qədər də insafsız deyiləm də, dərinə cür. Sabah eləyərsən. Mən o vaxtları söz vermişdim ki, dərinə cür. Bacıma yaxşı bir toy eləyirəm. Söz vermişdim, nə? Rast ki, sən eləyirsən. Eləyirsən də. Hadi, eləyirəm, niyə eləmirəm ki? Siz tərəfdən neçə adam olacaq? Mən 100-150. 100-150. Yüz əli nəfər bizimkilər olacaq. Özə bizimkilər gələndə toydan sonra bir həftə şəhərdə qalırlar. Hə, başa düşdüm. Deməli, bunlar üçün biz yer zadda təzarik edirik də. Biz 150 nəfərlik, elə. Bir də, dərinə gül, mənim xüsusi qonaqlarım var. Yəni, çağırmışam. Qara Mürsəldi. Nə bilim, Sarı Seymurdu. Bir də, Qırsaq qız Zibeydədir. Hamısı qonağımdır. Çağırmışam, sabah gələcəklər. Deməli, qara bilirsələr, hə? Bu gəlsinlərdə qara, sarı, sarı, çıçın, nöyləri yığırım, bəkəm. Tənə cür, deməli, belə də, toydan sonra siz deməli, artıq bir yerdə qalacaqsınız da, hə? Bu da yəqin elə olar da. Bir onsuz da bir yerdə qalmırıq ki. Roza,
Bacın qalı zatda, bu, kravatda yatır. Mən yatırım divanın üstündə. İndi sən gəlinə özür, sən yatarsan divanda. Mən də qıxınada, stolun üstündə bir yerdə yatarım. Harada? Dedim də, stolun altında. Haa, yaxşı. Sən ləncimə, get toy hazırlar. Amma çıxdı, başdı, başdı. Bir də, qalsın təbii ki. Həzizləm, göy ağlar. Burada bir igid ölür, yer kişilər, bulud ağlar. Sən də gündə inirsən? Kürəkən, sən ki gətirir. Mən əhd eləmişdim ki, səni bastırayım, sonra öləcəm. Amma bəxtin gətirib, indi mən ölməli olacam. Sən mənə bir məsələdə kömək eləyə bilərsən. Yox, nə məsələ, mənim üçün gücüm var. Sən də kömək eləyəm. Ömründə bir dəfə sən adam... Vaxtım yoxdur, mənim vaxtım yoxdur axı. Adam ol. Adam, uşaqlar məhəyyətdə gözləyirlər, domino oynamalıyam mən. Sonra gəlib yatmalıyam. Sonra oynarsan, mən istəyirəm özümü açın. Kömək elə də burada. Haradan? Neymişsən? Açmaq istəyirsən özünü? Dərinə gül, sənə mən kömək eləməyim. Kim eləsin? Sən mənim böyüyümsən. Mən sənə kömək eləyəcəm, narahat olma. Narahat olma, sən tək işin... Mən sən... Deməli, burada yaxşı yer yoxdur. Yox, yaxşı yer yoxdur burada. Mən sənə həyətdə qəşən belə əncir ağacı var. Qəşən budaqla belə. İnanırsan, hər dəfə o budağa baxanda mən sənə fikirləşirdim. Gəldi o vaxt. İndi mən sən gedik, orada özü açarsan. Narahat olma, indi Hacı İlqara da zəng eləyib. Qoy fatəsini indidən başlasın. Qoy fatəsini başlasın indidən. Əla, indi zəng edəcək. Sənə üçün bir daha yer cəhədəcəm. Şəhərə panorama. Full salon. Full salonda atılı baxdınarsa, adam kimi kömək edəcəyim. Yaxşı, gedək də, gedək. Neyiniz burada? Heç də, bizim işimiz var, dərdə günlə. Biz geri üydüm, gəri üydüm. Nə işdi, bu nə işdi? Həyətdə, həyətdə işimiz var. O nə ihtiyarım, dayı? Bu elə, qızım, istəyirəm özümü. Aksiz! Nə? Necə? Qoy sözümü dinlə. Deyə bax. Qızım, istəyirəm özümü. Həpsin! Kimi deyən göründü, kişi nə deyir də? Nəsi deyir, dayı papa? Nə bəsdi də? Qızım, istəyirəm özümü, asıl özümü. Oradan. Ya, atmen, atmen. Gül kimi, sex. Başa düşmürəm, ay baba. Nə olur be sənə, baş qasırsan, özvi. Nə olur baxı? Vaxtımız yox deyəm, bizim nəzəm. Cəmaat zəb gözləyir, orada palatka qururlar. Mən yaxşı da öyrək. Qoy bilsin. Qızım. Yox, deyəm bir dəqiqə. Şimdi deyən görün də. Get de buradan. Gör nə deyirəm, mən bana. Nə olur, ay baba. Bu, o bax, sən deyəndə roz ışığını alma. Mən axmaq oldum, getdim aldım. İndi bunun bu... Bandit qardaşı gəlib çıxıyım. Görsən, dedim də. Deyir ki, Rozaya toy elə. Toy cəhənnəmə eləyərə bir. Deyir, 150, 150, 250... Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bax, Hacı İlqar zəng gəlir. Dəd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 
yubanırdı da. Bir dakika, bir dakika. Yox, hər yaxşı da öyrə, hörmətli kişidir. Gəl, gəl, gəl. Hə, yox, dinən, hə, dinən, hə, gedək. Hələ get də, get, gel, get, iş bu gör də. Hələ, hələli fikirləşirik, yaxşı, ölçüm biçirik, hə. Gəl, gəl. Hə, deməli bu gəlir. Hə, acil qar. Acil qar, hə. Görsən. Hə, yox, heç bir xeyir iş var idi. Hə, heç zat... Hə, yox, yox. Hələ ki fikirləşirik, olacaq yəqin ki bu yaxınlarda. Hə, yox, mən dör, yox, dör. Əyib yox, səfər, əyib yox, səfər. Deyir ki, 150-250-yə qədər bu qırılmış dostları gələcək. Ay, qızım, biz bunları neylə yedirdəcək? Sən nəşdə alıxırsın? Hələ bu heç ki, hələ deyir, bir həftə köpək uşağı qalacaq. Gələ mən bir həftədə bunlar üçün yer təşkil edirəm. Kim yedirdim üçün bu deyə olar? Darıxırsan, sən niyə darıxırsan? Hamısını bırax mənim ölkəmə. Qəşəm bal oğlanı çağırıram. Bal oğlanın gül kimi kafesi var. Yıxıb tökülü qonaqları ora. Qəşəm mülkü kilo kalbasını alırıq. Çörəyin arasına basın. Pətər, burada da verir icam ata. Nə? Oturmaz da. Yetirdi 10 köpəyə belə kalbasa çörəyi. Qəşə əncəqə yiyin. O vaxtı da
kalbası çörəyi. Düz deyilsən, sağ ol mənim kızım. Neşə öldürürəm ey özümü. Allah vurmuşdu onu. Gedirəm, bir 7-8 dən kalbasa. Çörəyi də zat zakaz eləyirəm. Güzel o peter vurduğu, koy kalsınlar bile. Sen de atma, ben şey ben değilim. Şeker, ben ki o peter burada bir derman zapta kapak. Dedim attık ha. Roza, Rozuşka senden bir karşım var. Çok karşı ederim senden. Kim ha, soruşsa da, kim soruşsa da ona diyorsan ki biz dernek gülle hele de nişanlıyız. Eşi deriz, dene görme, ne nişanlıyız da yani evlenmek için. İlle sonra nişanlı olar. Benim sana sürprizim var. De görür. Deril. Hı. Bizim uşağımız olacak. Roza. Bu mesele biraz çetinleşti. Ya. Ya sen kardeşin yeniden o taraflara uzak yerlere gidesi oldu. Ancak ben o günü görmeyeceğim. Sevindim. Ne diyorsun abla? Neyini sana sen? Ne diyeceğim diyor işte. Diyorum sade ol, sade yaşa ki tansınlar sade seni. Bana ver! Zehrim var ya! Kes sesimi al hadi! Bana ver! Zehrim var ya! Sesim kesti! Bana ver! Lazım değil, lazım değil. Neyse, İki canlı yam hemen. İki canlı da bu. Gel. Hasım Ana'da. Çöl başı var. Gece yana Hasım Ana'da.